Her vaktiniz hayır olsun değerli izleyiciler. Nazirler Kabineti yanında operatif genelce şad haber yayıp haberde değildir. Azerbaycan'da koronavirüs infeksiyasına yoluxanların sayı azalıb. Belə ki, son sutkada 22 yeni yoluxma faktı qeyd alınıb. 48 nəfər müalicə olunduqdan sonra evə buraxılıb. Ən sevindirici hal isə ondan ibarətdir ki, bugün ölüm faktı qeyd alınmayıb. Xatırladaq ki, dünən Azərbaycanda yoluxanların sayı 25 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 233 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyənləşdirmək üçün 3867 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara əməl etməyə və koronavirusla mübarizədə həmrəy olmağa çağırır.